Приветствую вас, дорогие друзья! Из-за особого карантинного режима, установленного во всем мире в Азербайджане, нам пришлось приостановить наши йога-классы. Поэтому мы с моим мужем Анаром и другом Нагифом решили организовать для вас онлайн-занятия. В осуществлении этого проекта нас поддержала и помогла исполнительная власть города Нафталан, информационное агентство Азхабер и интернет-телевидение Гянджа ТВ, за что им огромное спасибо. Занятия йогой будут транслироваться в прямом эфире на телевидении и на интернет-ресурсах информационного агентства Азхабер во вторник, четверг и субботу в 9 утра и в 7 вечера. Оставайтесь с нами. ФД ГАЛ, йога или Саглам ГАЛ. Bizim bugünkü hərəkətlərimiz xəstəliklərin qarşısını almaq və immunitetin gücləndirilməsi üçündür. Birinci hərəkət əllərimizi yuxarı qaldırıb birləşdiririk. Onurğamızı dartırıq. Nəfəs alırıq. Nəfəsimizi saxlayırıq və başlayırıq göbək ilə onurğaya doğru hərəkət etməyə. İntensiv nəfəs alırıq. Bacardığınız qədər çox nəfəs alırıq. Sonra nəfəsinizi verirsiniz. Yenə nəfəs al. Saxla və göbək ilə hərəkət elə. Önə, arxaya. Davam edirik. Bu hərəkəti bir dəqiqə edirik. Əllərimizi aşağı salırıq və sərbəst duruş alırıq. Yaxşıca nəfəs alırıq və veririk. Növbəti hərəkət. Ayının kilidi adlanır. Sağ əlimizi qabağa, sol əlimizi özümüzə tərəf bir-birinə keçiririk. Nəfəsinizi alın və əlinizin kilidini açmağa çalışın. Dartın, amma açmayın. Bacardığınız qədər saxlayın və var gücünüzlə dartın. Sonra nəfəsinizi verin. Yenə təkrarlayın. Nəfəs alın. Yenə kilidi dartışdırın. Bacardığınız qədər saxlayın. Sonra nəfəsinizi verin. Yenə davam edin. Dərindən nəfəs alın. Nəfəs verərək sərbəst olun. Sakit nəfəs alın. Barmaqlarınızla Venera kilidini düzəldin. Qadınlar sol baş barmağı sağ baş barmağın üstünə qoysun. Kişilər isə əksinə. Əllərinizi başınızın arxasına aparın. Nəfəs verin. Alnınızla döşəməyə doğru əyin. Nəfəs alın. Nəfəs verin. Orta sürətlə davam edin. Rə
Nefesinizi alın, sonra verin ve serbest olun. Asta hareketlerle yavaşça budumuzun üstüne otururuz. Ayak parmaklarınızı tutun. Alınmasa ayaklardan tutun. Omurganızı uzadın. Nefes alın ve nefes vere vere asta asta aşağı eğilirsiniz. Bacardığınız kadar eğilin. Başınızı eğin. Serbest olun ve adi kaydada nefes alın. Bu pozada kalın. Dərindən nəfəs alın. Asta hərəkətlə düz oturun. Nəfəs verin və sərbəst olun. Yavaşca adi vəziyyətə dəyişirik. Və başımızı çox yavaş fırlatmağa başlayırıq. Sadə əqrəb istiqamətində. Bir çiyindən o biri tərəfə hərəkət etdiririk. Başımız arxaya gələndə nəfəsimizi alırıq. Çənə sinə tərəfdə olanda nəfəsimizi veririk. Biz bu hərəkəti çox yavaş şəkildə etməliyik. Çiyinlər boş tutulmalıdır. Və başlayırıq hərəkəti tərsinə etməyə. Nəfəsinizə fikir verin. Başımızı arxaya apardıqda nəfəs alırıq. Qabağa gələndə nəfəsimizi veririk. Bunu çox yavaş və rahatlanmış vəziyyətdə edirik. Başımızı ortada saxlayırıq. Dərindən nəfəs alırıq və veririk. Və asta hərəkətlərlə pişik, inək pozasında dörd ayaq üstündə dururuq. Və başlayırıq bir dəqiqə ərzində əyilmə hərəkət etməyə. Nəfəs alın, əyilin, nəfəs verin. Hərəkətləri tezləşdirin.
Nefes alın, nefes verin. Nefes alın, nefes verin ve serbest olun. Dizinizin üstünde oturun. Omurganızın, belinizin nece rahatlandığını, yüngülleştiğini hissedin. Yavaşça adi vəziyyəti dəyişirik. Və həmin pozisiyada var gücümüzlə sol çiynimizi qaldırırıq və sağ çiynimizi aşağıya doğru aparırıq. Nəfəs veririk. Əksinə, nəfəs alırıq, sağ çiyin yuxarıda, sol çiyin aşağıda. Nəfəs veririk, sol çiyin yuxarıda, sağ aşağıda. Davam edirik. Nəfəs alırıq, çiyinlərin ikisini də sıxırıq qulaqlarımıza tərəf. Nəfəs veririk və sərbəst oluruq. Relaksasiya pozasını alırıq. Tamamilə sərbəst olmaq lazımdır. Qazanılan enerjini eyni şəkildə bütün bədənimizə bölüşdürürük. Hər zonanı rahatlaşdırırıq. Dərindən nəfəs alırıq. Əllərimizin içi yuxarı baxır. Bədən üçün çox komfort vəziyyətdir. Good.
Başlayırıq ayaqlarımızın və əllərimizin ucunu hərəkət etdirməyə. Gərnəşirik. Asta hərəkətlərlə dururuq və üz-üstə çevirilirik. Və başlayırıq qalxmağa. Üç bucaq pozasını alırıq. Bu vəziyyətdə bir dəqiqəlik donuruq. Tərpənmədən bədənimiz bu vəziyyətdə qalır. Çalışırıq, rahat olaq. Və yeni nəfəs alanda diz üstə düşürük. Biraz dincəlirik. Düz pozada otururuq və dərindən nəfəs alırıq. Axırıncı relaksasiyadan öncəki hərəkət. Biz topuğumuzu əllərimizlə tuturuq. Bu hərəkətin adı filin yerişi adlanır. Dizlərimizi əymədən hərəkət etdiririk. Hətta bütün otaq boyu istədiyiniz kimi hərəkət edə bilərsiniz. Dizlərimizi əymədən, topuqlarımızı tutaraq böyük olmayan addımlarla yeriyirik. Adi nəfəs alırıq. Otururuq. Biraz dincələk. Dərin nəfəs alaq və nəfəs verək. Uzanaq. Sonuncu relaksasiya. Çalışaq bütün bədən hissələrini rahatlaşdıraq. Dərindən nəfəs alaraq. Öz vəziyyətimizdən həzz alaq. Başlayırıq ayaqlarımızın və əllərimizin ucu ilə hərəkət etməyə. Dərindən nəfəs alıb veririk. Gərnəşirik. Və dizlərimizi sinəmizə sarı sıxırıq. Və başlayırıq
bir neçə yuvarlaq hərəkət etməyə. Belimizin üstündə özümüzü ayıltmağa çalışırıq və son yuvarlaq hərəkətlə otururuq rahat pozada. Gözümüzü açmadan özümüzə təşəkkür edirik. Gözəl hisslərimizi yaxınlarımıza ötürürük. Təşəkkür edirəm. Xalça üzərində yeni görüşümüzü gözləyirəm.